90-95% hallarda məhz cinsi yolla, cinsi partnerlardan yoluxur. Cinsiyyət üzvlərində ağrılı səpkilər. Hamiləlikdə hansı təhlükələri yarada bilir? Nə vaxt normal doğum etmək olmaz? Müalicəsinə gəldikdə... Xoş gördük sizləri. Bugün sizinlə gerpes mövzusunda danışırıq. Qadınlarda gerpes problemi, həmçinin eyni zamanda hamiləlikdə gerpes məsələlərinə də toxunacağıq bu videoda. Gerpes infeksiyası bu cinsi yolla keçən və gerpes ailəsinə məxsus viruslar tərəfindən törədilən bir infeksiyadır və bunun adətən iki tipinə rast gəlirik. Gerpes 1 və gerpes 2 tipləri. Gerpes 1 daha çox yoluxma olur uşaq vaxtı, yəni uşaq vaxtı artıq bu gerpes virusuna yoluxmuş oluruq əksər hissəmiz və gerpes virusunun bir xarakter xüsusiyyəti epidermal tropluğun olmasıdır, yəni epidermis hüceyrələrinə keçməsi və sonra da sinir uclarına artıq daxil olaraq sinir uclarında yaşaması və bir çox hallarda gerpes 1 virusuna yoluxduqdan sonra onun sinir ucları ilə artıq spinal qangliyalara keçərək həmin yerlərdə toplanma xüsusiyyətinin olmasıdır. Yəni, gerpes 1-ə yoluxduqdan sonra bu virus onurğa beyninin sinir köklərində, qangliyalarda ömür boyu reaktivasiya edilmiş vəziyyətdə, yəni qeyri-aktiv vəziyyətdə qala bilir və hər hansı bir immun sistemimiz zəifləyərsə və yaxud da digər bir situasiyalarda əlverişli bir mühit tapdıqda özünə yenidən aktivasiya olunub simptomlar verə bilir. Və gerpes 1-in simptomları bunlar adətən ağız boşluğunda olan xüsusi aftoz yaralardır. Buna el arasında uçuq da deyilir ki, bu simptomla xarakterizə edilir. Bir də gerpes 2 tipi var. Bu genital gerpes də adlanır. Gerpes 2 isə çox vaxt qazanılma olur və cinsi yolla yoluxur. Əgər gerpes 1-ə biz məişət yolu vasitəsilə yoluxa biliriksə, gerpes 2 daha sıx, yəni 90-95% hallarda məhz cinsi yolla, cinsi partnerlardan yoluxur. Yalnız 5% hallarda gigiyena qaydalarının kobud pozulması nəticəsində, yəni bu da necə anlaşıla bilər? Tutaq ki, bir xəstə insanın gigiyenik vasitələrini istifadə etdikdə, yəni intim gigiyena vasitələrini istifadə etdikdə birbaşa olaraq və yaxud da alt paltarlarını istifadə etdikdə və s. Bu hallarda ancaq çox kobud pozulması nəticəsində məişət yoluxması baş verə bilər, amma əksər hallarda yoluxma cinsidir. Və genital gerpes özünü xarakterizə edir, xüsusi spesifik vezikulaların, suluqların əmələ gəlməsi ilə aşağı cinsiyyət yollarında və prodromal bir dövr var təxminən. Əvvəl inkubasiyon dövrü olur. İnkubasiyon dövrdə hələ bir həftəyə qədər çəkə bilir ki, xəstələr heç nə hiss etmirlər və bu dövrdə də yoluxucu ola bilirlər. Bunu da qeyd edim. Və bir də sonra başlayır ilkin dövrü. Artıq o spesifik suluqların formalaşması, eyni zamanda qızdırmanın qalxması, əzələ ağrıları, halsızlıq, baş ağrıları, limfa düyünlərinin böyüməsi və cinsiyyət üzvlərində ağrılı səpkilər. Məhz çox ağrılı səpkilərin olması suluq formasında. Bu dövrdə keçdikdən sonra artıq o suluqlar partlayaraq yerində yaralar əmələ gəlir, suluğun yerində və bundan sonra artıq yaranın qabıq bağlaması dövrü başlayır. Və bu proses təxminən 2-3 həftə çəkir və bu 2-3 həftə ərzində gerpesə yoluxmuş, yəni qadınlar və yaxud da kişilər yoluxucudurlar, yəni həm papula, vezikula dövründə, həm yara dövründə, hətta yaraların qabıqlanma dövründə belə yoluxuculuq ola bilir. Və bu diaqnoz qoyulur, əlbəttə ki, ilk öncə şikayətlərə əsasən, genital baxış keçirildikdən sonra, yəni bu spesifik səpkilərin olmasına əsasən və bir də müəyyən siroloji PCR testləri vasitəsilə də gerpes infeksiyası təsdiqlənir. Müalicəsinə gəldikdə gerpes yəni cinsi partnyorlardan keçən bir infeksiya olduğu üçün, yəni cinsi yolda keçən infeksiya olduğu üçün müalicəsində hər iki tərəf antiviral, yəni virus əleyhinə dərmanları istifadə etməlidirlər, yəni paralel müalicə almalıdırlar. Və burada bir məqamı da qeyd edim ki, ümumiyyətlə belə qadınlar digər cinsi yolla yoluxan infeksiyaların da skriningini keçsələr yaxşıdır. Çünki gerpes infeksiyası düzdür. Bunu kişilər də yoluxdura bilər, amma bəzən bir neçə seksual partnyorları olan qadınlarda da biz buna rast gəlirik. Ona görə digər cinsi yolla keçən infeksiyaların da yoxlanması zəruridir, əgər bu aşkarlanıbsa. Mümkündür ki, paralel olaraq başqa bir infeksiyası da var qadının. Və hər iki tərəf bu virus əleyhinə preparatları qəbul edir təxminən 7-10 gün ərzində və bu müddət ərzində cinsi əlaqə qadağan edilir ki, təzədən reinfeksiya, yoluxma riski olmasın və həmçinin bu dövrdə gigiyena da çox önəmlidir.
alt paltarlarının eyni zamanda yatağın vəsairin yaxşıca yuyularaq, tülənərək təcrid edilməsi, ayrıca yuyulması bunlar önəmli şərtlərdir. Həm yenidən həmin adamın yoluxmaması üçün, eyni zamanda digər ailə üzvlərinin də, digər insanların da yoluxmaması üçün əllərin gigiyenası və s. Bunlar hamısı riayət edildikdən sonra, müalicə bitdikdən sonra yenidən təkrar baxış keçirilir, yenidən seroloji PCR testlər götürülür və negativ olarsa infeksiya artıq müalicə edilmiş sayılır xəstələr və tam müalicə olunur bu xəstəlik hər iki tərəf paralel müalicə aldıqdan sonra. Və gələk biz hamilələrdə gerpes infeksiyasına, hamiləlikdə hansı təhlükələri yarada bilir gerpes infeksiyası? Sadaladığım bütün genital gerpesə məxsus əlamətlər bir hamilə qadın yoluxarsa, onda da eyni şəkildə baş verə bilir. Amma burada ikinci bir artıq məsələ dölün yoluxub-yoluxmaması məsələsidir ki, hansı hallarda yoluxa bilər və biz uşağı qorumaq üçün bu infeksiyadan nələrə diqqət etməliyik. Ümumiyyətlə, genital gerpesin yoluxma yolu 85% hallarda hamiləlik dövründə vertikal transmissiya adlandırırıq, yəni qalxan yolladı, aşağı cinsiyyət yollarından yoluxulur. Əgər cinsiyyət yollarında aktiv səpkilər varsa, son doğuma 6 həftə qalan dövrdə aktiv səpkilər varsa və qadın doğum edərsə bu cür aktiv genital gerpeslə uşağın yoluxma riski çox böyükdür. Və bu zaman anadan olan uşağın ağzında, gözlərində, silikli qişalarında gerpetik yaralara rast gəlirik. Həmçinin gerpesin digər simptomları olur və 20%-dən 50%-ə qədər neonatal ölüm verən, yəni uşaq ölümü riski olan bir infeksiyadır bu. Çox az hallarda, cəmi 5-10% hallarda yoluxma bətin daxili də ola bilir. Yəni buna çox az rast gəlinir. Yəni ana bətnində yoluxur uşaq gerpes infeksiyasına. Bu zaman da uşaqda müəyyən beyin zədələnmələri, mikrosefaliya anadan olduqdan sonra əqli inkişaf geriliyi və s. kimi problemlər rast gəlinə bilir. Və bir də uşaq doğulduqdan sonra ananın müəyyən gigiyena qaydalarına riayət etməməsi nəticəsində və yaxud da tibbi personalın gigiyena qaydalarına riayət etməməsi nəticəsində sonradan da yoluxma ola bilir. Və ümumiyyətlə gerpes infeksiyası olan analar doğum etdikdən sonra süd verməyə də diqqət etməlidirlər. Çünki bəzən bu gerpetik lezyonlar, yəni səpkilər süd vəzlərində də ola bilir və oradan da uşağa yoluxa bilər. Və əsas məsələ gerpes infeksiyası olan qadın normal doğum edə bilərmi? Nə vaxt normal doğum etmək olmaz? Əgər hamilə qadın doğuma yaxın 6 həftə ərzində İlkin olaraq gerpes infeksiyasına, genital gerpesə yoluxubsa, belə hamilələrin keysəriyyə üsulu ilə uşaq dünyaya gətirmələri tövsiyə olunur. Yəni, doğuma 6 həftə qalmış genital gerpesə yoluxma keysəriyyə əməliyyatı üçün bir göstəriş sayılır artıq. Çünki biz doğum edərsək, bu zaman dölün yoluxma riski çox yüksəlmiş olur. Mövzumuz bu qədər. Yenə də genital gerpes, hamiləlikdə gerpeslə əlaqəli nə suallarınız varsa, sizi narahat edən nə problemlər varsa, videomuzun şərh bölümünə yazın. Abunə olmağı da unutmayın ki, belə maraqlı mövzuları yenə də dinləyə biləsiniz.